Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Xalq artisti Röya Ayxan bir neçə gün əvvəl doğum gününü qeyd edən həmkarı Günel Zeynalovaya sürpriz edib. Nes 24 az Yeni Sabaha istinadla xəbər verir ki, restoranların birində Günelə sürpriz edən Röya onun ad gününü unutduğunu deyib və üzr istəyib. Mənə indi dedilər, yadıma düşdü, dedim ki, oğlumla eyni gündə doğulub. Çox üzr istəyirəm. Səni çox sevirəm. Çox yaşa, xoşbəxt ol, mənim gözəlim. Vallah, çox üzr istəyirəm. Məni bağışla. Səni sevirəm, təbrik edirəm. Günel Zeynalova isə həmkarının bu addımını səmimi qarşılayıb və onunla qucaqlaşıb.